Qazaqda 45 yaşlı kişini elektrik cərəyanı vurub. Reportun Qərb mərkəzinin məlumatına görə, hadisə rayonun Balacəfərlik kəndində qeydə alınıb. Kənd sakini Murad Kösayev yaşadığı evin elektrik xəttində yaranmış nasazlığı aradan qaldırmaq istəyən zaman ehtiyatsızlıqdan elektrik xəttinə toxunub Nəticədə onu cəriyan vurub. Murad Kösayev xəstəxanaya aparılıb. Ona həkimlər tərəfindən tibbi yardım göstərilib. Vəziyyətinin qənaət baxş olduğu bildirilir. Faktlara bağlı araşdırma aparılır.